Salam dostlar, necəsiz? İnşallah yaxşısınız, biz de şükür, müşkür yaxşıyam. Bugünləri biraz iki qat yaxşıyam. Çünkü dünənləri bir çaynik aldım. Dediğim bu şişə çaynikdən aldım. Dünən ta gec idi deyə videomu Magdansla bağladım. Dedim ta səhər göstərərəm. Dünən biraz orada oraya tok çəkməklə əlləşmişəm, yani peronoska çəkmişəm. Doxstaronlu böyle iki qat skoç olur, iki tərəfli skoç. Həm o tərəf, həm bu tərəf yapışdım. Onunla yapışdırdım, birinci tutdu, sonra başladı qopmağa, nə qədər yapışdırdım, qopurdu. İndi istəyirəm bir balaca, çox az super klik əlavə edeyim, yapışdırırım. Çünki başqa əlacı yoxdur, durub ora deyişlə, bu rozetka çək. Bəzi istoriyada onu da mən o gözləsəm ki, Orxan nəsə elektrik gətirə, neyniyə, o uzun olar. Bu çaydan da yudum, yığışdırıram, burada istəyirəm aşağıda şkafı qoyam. Bu şkafda uca mən çoxdan da belə əl vurmuram. Demək olar ki, yani ora əl vursam belə, elə bir dəyişdiyi olmayacaq. Çox böyük qazanım var, ora qoymuşam. Nəsə belə bankadır falan, mənim də işlədirəm, qoyuram ora. Sonra bir-iki dənə yığılarda aparam kladovkaya. Dünən düzdür, apardım, balaca bankaları yığışdırmışam. Bu var da biraz, bura istəyirəm, bir əl gəzdirəm. Biraz yığcam eləyəm, bunu da atam ora. Biraz yer açısın, ama en birinci bunu həll edeyim sonra. Bayağıdan buralarda dünən akşamdan yığılmış stakanlar, nə bilim nələr, hələ səhər yeməyi qabı olmayıb, çünki hələ səhər yeməyi yeyilməyibdi. Mən burada 5 saatdır qabı yuyuram. Bir də yağımı boşaltdım onun tortasına, o kadar tortası çıxdı ki, ilk dəfə idi ki, əslində yaxşı yağadı ilə almışam, yani o yaxşı yağsaydı. Ama tortası çok çıxdı. Normalde ben əridirəm bu kadar. Belki artıq idi ben əridim. 7 paçı əriddim. 8 almıştım. Birini saxladım. 7 paçı əriddim. O 7 paçı kadar... Ne bileyim. Xeyrim bu kadar heç olmasa deyə bilərəm. Yıxsam bu kadar torta çıxdı. Belki de normaldır. Ama gözümə çok geldi. Neyse ki. Belə ondan xəmir elədim. Toka takmışam, burada qalıb deyə bura. Ayrıca istəyirəm belə aşağılıq bir şey olsun ki, şunur qara çox belə dik durmasın. Onu da eləyəndə bu burada biraz belə. Nəsə, bunu bura skoçla yapışdırıb, buna əlac bura belə bir şeylə eləmək. Ki, nəsə çox gözə də çarpmasın, çox belə toka da yaxmamasın da, isti də vurmasın bana. Elə bura yaxşıdır belə bir şey eləyəm. Sloçuna lazım olur ki, yani bunu bir qazana götürüp tez koymak üstüne, yani bir şey daşır, neyir, bu ucu söndürsən də xeyri yoxdur da, yani bu qaynayacaq. Ona görə sloçunu qaldırıb bir yerə qoymağa, bunu da mən bunu altından çəkib çıxartmağa, iş işdən keçir. Ona görə biraz çox belə kalabalıq olsa da qoydursun orada. Bunu oradakı rozetka salsaydım, orada düz ortada duracaydı, yani mənə heç, yani şey yaramazdı. Bu ki, bu çaydan burada dursun. Nəinki belə onun orada ortada durmağı. Ona görə bura mütləq bir əlaç tapmalıydım. Bu burada dursun. Yığacağam rahat. Şişe də özüm şişe istəyirdim. Çünki plastmaslardan, dəmirlərdən iyi gəlir. Bunun düzdür. Bunun da alt hissəsi dəmirdir.
Dünən birinizi dəhər qaynadanda iyi gəldi öz plastikini. Çünki təbii olaraq, yəni istinir, plastik buraları, plastikdir də, yəni kənarları. İyisi gəldi, dedim, sudan da dadcası yox. Normal dadcı çaydanla qaynat. Kipitok belə tək, rəngsiz, heç nəsiz qaynar su içəndə xoşa gəlməyən tam olur. Bunu mən spesiyalini tökdüm, qoydum, bir az soydu, içdim, heç bir birinci çayda qaynatdığım suya belə. Heç bir tam gəlmirdi, amma hər ehtimal qarşı boşaltdım, təzdən yenə qoydum bir qaynadı. Belə, bu çaydanımı da yudum, indi yığışdıracaq. Puşqabı aşağıdan boşaldacaq. Yuxarıya, görəsiniz siz nələr var burada. Plasmas qablar var ki, onu da deyim ki, heç türlü sərqəli durmur. Kim dəsə sərqəli durur bilmirəm bəlkə də. Həqiqətən də mən də yığıram, üst-üstə bir dənə lazım olur, hamısı aşır. Tutursan orada bir düzəldirsən, bir tər qoysan yenə, orada bir də baxsa şara, gözünə səs çıxdı. Aşırlar bir-birlərini dalınca. Ömrü mən evimdəki günlərim kanalında görmüşdüm, o yandırırdı kömürü, qoyurdu yeməyin ortasına, pişmiş yerdə, yəni ət, toyuq belə bir şeylər pişirib qoyurdu, yəni kebab şey verirdi də, yəni iyi sildadı. Mən də prob eləyəcəyini sonra gördüm, həm bir şey yandırada siqnalizasiya ötür, həm də ki, mənim də elektronikdir deyə yandırmaq mümkün olmayacaq, elə durub qalıb. Atın çaylar da endirimdə gördük ki, almışam elə zapasdır. Bu tort artlığını da görməmiş kimi harada gəldim, Azərbaycanda gəlmişim. Bilməm, qardaşımın toyuna, yabazımın toyuna o tortun ən üst qatı evə gəlir. O da yəni, bir dənə üzüyü, belə səhvləməmişə bir üzüyü gəlmişdi. Götürdüm, gəldim, dedim, bir tortum falan altına qoymağa lazım olur bir belə yumruq qab. Qabın içində bir əminus, prosto buradan kanalizasiya turbasının yəni, gedib şıqafı meşat edirdi, yəni, şıqafın tam tifarı oturmaq üçün. Mən də dedim, kəsin. Kəsin onu. Şıqafı kəsdilər, yəni, başa düşdüz, turba bir az şıqafın içində girəsi oldu. Yəni, ev çox. Biraz orada gözəlliyi itirdi, amma zaten bu böyüklükdə şıqaf var, içində hər şey yığılır. Yəni, çox retki istifadə elədiyim şeylər yığılır ora, mən yəni hər gün əlimi atıb götürmürəm. Görürsünə dərindir o tərəf. Burada da altına saldığım da böyle şıqaf içində salınmaz belə zəncir. Bəzi bankaların altından məsələn mürəbbə ya da məsələn şeylərin altından rəngi çıxıb suav oldu. Bu bir çaydanı bura qoymaq üçün bu şıqafın üçün suav oldu. Hər ki, belə ehtiyacı var idi. Çoxdan idi, yığış olmadı. Silikon birini saldım. Fikrim var, əvvəl böyük qazan yuxarıda idi, indi onu aşağıya yığacam. Yuxarıya biraz belə həmişə işlətdiyim bir şeylərlə belə bir şey eləyəcəm, görürüm. Bu silikonlar dünənlə Leomerlinə girmişdim. Leomerlində satılır da bunlar. İstədim bir alam, həqiqdən də əslində bəzi yerlərdə də çatmır. Niyə isə mənə elə gəldi ki, ehtiyacım yoxdur, dedimək ki, var evdə. Amma indi yadıma düşür ki, əslində bəzi yerlərdən də çatmayanı var, ya dəyişə də bilərdim, keşik alardım, elə peşmanım ki, dünəni idim orada mən. Alsaydım, lan hamısını eyni kəsib qoyardım. Hala əl bulursan tökülür, aşır.
Sofkanın sana ne var bir şeyin mi oğlum? Şöyle yerim. Sönmelim. Fadnusun yeri. Bir de burada. Başka bir yeri. Olmaz. Sonra. Buradan bir dakikalar var. Bir iki tane bunlar da. Yine buradan yığım. Böyle bu şkafın ise hafta bir cevapta ne aktarsanız var burada. Bu kazan lazım olmadı. Bunların hamısı boşalacak. O kazanlardan çıkacak. Kapın için göstereyim ama gösterdim diyorsunuz ki bunun yani palyatka salı ne tarihdi ki bu palyatka halı belədirsən. İnanırsınız ki bilinmir palyatkası. Her şey böyle biz palyatık durur. Sen onu ne kadar koysan da bir şey bir balaca yer. Burada eski kalır. Buraya hiç ne yığanmırsın ama bunu buraya koyabilirim. Aa bunu da buraya koyabilirim. Bunu koymak olur. Bir tane. Ha, görsünüz. Tatlı. Bak bunu hiç yere koyabilmedim. Bir iki tane böyle piknik tarikasıdır. Tembellikten ceyip kaldokya koyamıyorum. Bu da piknik bir tane komplektin. Kaşıkları da. Attım bu insanı. Benim köhne safetka kabımdı. Dursun. Çaydan çaylık meselelerini buraya yığdım. Krafinkanda. Onlar orada bir yığacağım durdular. Ama bu aşağı kat baklası değil. Ama yaxşı oldu. Çünkü ben nesi düz koymamıştım. Böyle karışık idi. Kazan yukarıdaydı. Aa, bir tane de benim kazanım var. Ona indi yağ eritmiştim. Xəmir ilə içində yoğurdum, koydum. Hə, onu da elə həmişə kimi bura koyaram. Bir de plastik qablarım qaldı yerdə. Şu belə baxanda çox yer açıldı. Həqiqətən də mən bunları nətə yığıb buruşamsa buralar həm qarışıq idi, həm yer yox idi. Amma indi belə düzdür. Hən aşağısı bir dənə iki dənə şey orada aşağıda o tərəfdən dartıb çıxartmaq üçün bir qazanı. Bundan hamısı boşalacaq, belə qarışacaq. Mən saxlamağa çalışacağım. Ama söz vermirəm. Bunlar elə həmişəki yerlərini alsın. Burada. Bu çaylarında. Bu çay komplektin yanında dursun. Edən çaylıkə yaxın dursun. Dursun burada, heç görsənməsin. İnşallah. Burada bir kazan koyacağım ve salam. Ama bu çok boş yer kaldı. Yaxşı oldu. Bu biraz düzenlemeye oxşamadı. Düzenlemeye çalışmaq oldu. Axlı onu da tak buram. Bu kadar. Böyle 5 saat indi buralar silirəm. Düzdür. Ama indi gətirib xəmir. Əlim deyilir. Listə sırası koyacağım buraları. Bir de yaxmayayım. Un, xəmir bulamayayım. Buraları geçir. Silmişəm. Bunu da burada yığacağım durdu. O yine geçir. Alıştığım kadar içeyi de saxlasam da parət kadar. Çünkü 5 əşya çox olduğuna görə mümkün olur. Ama hiç olmazsa bunun üstü az olsun. Görüntü şey kalabalığı eləməsin. Adam gözünün qabağında pastayan olanda xoş gəlmir. Nəyisə şkafın içində çünki həqiqətən şkafın bəzən içinə nə deyirlər? Bu elektronik əşyaları da məsələn şkafın içində qoyursan, düzdür yer tutur çoxsu. Yəni onları mən bura şkafın üstünə düşsəm hər gün mənim gözümü yoracaq. Şkaflarda hər yer az olar. Bəlkə o əşyalar belə düzənli saqal durar. Ama məcbur bunların hamısını içine salıram. Xoşlamıram yüzdə durmağını. Belə şkafın içi hərdən açanda görürəm bu şeyi belə çoxluğu, dağınıqlığı. Ama bunun üstünü hər gün görürəm. Onun üçün bunun üstü boş olsun ən əsası.
Yumurtanın sarısını, birinin sarısını saxlamaq yadından çıxmışdı. Təzən yumurta qırdım. Ağını tökdüm o tərəfə. Ağını, çox adam ağını da qatıb bunu. Mən ağını xoşlamıram. O tərəfə gedir, bu tərəfə gəlir. Nə sürtülmür, dikdə durur. Onun cürü xoşlamıram. Yenə resept desəz, resept məlum. Yenə reseptsiz bir şeylərdir. Süd vurmamışam, onu da deyim, sırası süd yox idi. Biraz qatıq vurmuşam, su vurmuşam, torta vurmuşam, iki dənə yumurta. Biraz duz, bir çıxışda peçok. Bunun mən indi bir dənəsini marazenikə qoyacağım, bu böyüyü qoyacağım marazenikə. Yani soğuk gözləməyəcəm, biraz soysun. Soyuyan kimi qoyacağım xaldeyinkə. Marazenikdən çıxanda, donu açanda uca demək olar ki, eyni bu vəziyyətdə olacaq. Yani indi tufovkadan çıxmış kimi sveji olacaq. Ona görə bir şeylər tufovkaya qoyanda bulkudur, belə bir şeylər qoyanda çörəkdir. Tufovkadan çıxartdız, elə limar oldu, yani marazenikə qoya biləcəyiniz istilikdə olsun. Yani tam istəyən buz kimi də olmasın. Yani gözlüyüm, ay axşam ola, ay nəm səhər ola, yeyilməyə qala, yox. Artıqdır, sübisi artıqdır, biz artıq olmasın. Bu axşama kimi qalmaqdansa yeyilib yeyilməyəcəyi də qarant olmur. Atın marazenikə, yeyiləndə tez çıxardın. 5 dəqiqə, 3 dəqiqə açılır donu, əgər tələsirsinizsə tufovkaya qoyursan, yenə istinir, istinir. Çox yaxşı olur elə. İstəyirdim gedəm zala, amma fikrimi dəyişdim, bir dənə də buralar pilisos duyum. Yoxsa gedib otursam, tənbəllik basacaq məni. Qalxamayacam ayağa, saat 1-ə qal 20 dəqiqə. Gedim pilisos duyum. Yox, alınmadı. Mən qıxladan çıxmağım alınmadı. Xəbərəm, ayarlayım rahat. Hə, dünənləri... Dünən yox, dünəndən qabaqçı çünki yeməndə ətimin suyu qalıbdı. Mən istəyirəm, atam biraz sup eləyəm. Hazır, sonra rahat istəyirdim, çünki duşa girəm. Dedim, hazır oldu, pişirim, rahat çıxam, gedim. İşimi qutardım, gəldim, supum qayra qaynayırdı. Vermişini attım, söndürdüm altını, getdim. Mən duşdan çıxana kimi, içində də pişirdim. Su hazırdı. Çay qoydum, çay içim. İçərdə rahat oturum uşaqlarda, yendi həyətə. Bu da həmən sürüb salmalım mən həyətə, yaxşı. Çünki mənə aparırlar, mən də gəlsinir. Mən gedirəm, mən yaddan çıxıram, öz aləmləndə olmam. Mən görə getmədim tə. Onu da deyim ki, bu çayla hələ öyrəşə bilməmişəm. Böyünə bayaqlar bir gün orta içdim. Nəsə tam istədiyim kimi dəyirdi. Bəlkə hələ öyrəşməmişəm, ya biraz bu... Ay! Hələ təzə içirik də, yəni. Bəlkə öyrəşərik. İnşallah həmişə belə dadı gəlməz. Yəni, deyim kimi, dünənləri yoxladım. Çaydan tam, yəni suyundan heç bir tam gəlmirdi. Amma yəni çaydan... Səhv eləmirəm, səhv normal çaydanları da təzə alanda həmişə ahiləndisinə iyi gəlir. Birinci belə bir cürə dad gəlir, sonra keçir. Amma o da dibi kəf tutandan sonra helə gəlir. Mən niyə çaydan çox qaynadıb kəfini tökmürəm? Qaynadıb kəfini tökəndə də həm təkrardan helə bir dad gəlir bir cürə çaydan. Sonra yenə kəf tutandan sonra dibi o dad itir. Bunda normal, yəni şüşədir, kəf tutmasın deyə almışam. Yəni bunu da qoymayacam kəf tutsun. İnşallah həmişə belə dad gəlməzsin, nə deyim. Mən heç çatma qabaq deyəsən, ayrılmışdım sizin yanınızdan. Uşaqların kanalında canlı yayım açmışdım, bayaq canlı da olanlar bilə. İndi qonşu çağırmışdı bizi bir yerə uşaqlar oynasın deyə. Hə, indi birazdan ora gedəcəyik. Uşaqlar biraz oynasın, eləsin, sonra gəlir. Nə demişdim? Nə dedim? Harasa gitmək dedim, hə? Tez durdum. Havana. Ceyni nəlisi gedirik? Hara. Kirovka. Olar tonik şeycanı. No, səksin tonik, no. Bunlar yenə özlərindən yeçə qutqalarını jeyiniblər əlinlərinə. Maqazinə gedək tez. Əlmə bir şey alım. Gedək. Yavaş.
bir tane tort aldık. Biraz da mandalin aldım. Şu. Tamam. Hı. Bekliyoruz. Mahmut düşürdü bayakları. Dayandırdım. Ne? Bu mən aldığım pədərkədir. Hadi günün damız. O paltardı. Kakraz düzeyini vəzmirinə. Asla bilmiyorum. Меня зовут Снегурочка. Чемпион. Давайте, может, только почерк не поймёте мой. Ладно. Пойдём, пойдём. Он в каждом доме есть, его включают, выключают, в нём передачи, мультики вещают. На ящик внешне он похож, за ним ты ключ сокровища найдёшь. Его источник, слышно? Если найдешь его, то обязательно болей. Тут нет подоконника. Ты мне сразу сюда подошли, а? Ты лежишь. Иди ты сюда. Это диван. Ты лежишь на нем и спишь, или просто так сидишь, знает девочка и мальчик, это маленький диванчик. Диванчик. Я вышла бабушка. Я сразу заметила. В каждом доме есть гармонь, но играть ей не дано. Дают в каждом... Холода, тепло. А, загляни-ка под окно. И сейчас опять... Да. Был непростой, он... Давай я обычно. Дождик теплый и густой, этот дождик непростой. Он без туч, без облаков, целый день идти готов. Где дождик у нас в квартире идет? На елке? Нет, ну где дождь? Где мы? Где мы? Тоже такая есть. Где мы купаемся в квартире? Дождь где? Все я нахожу тут что-то. Я нахожу. Мы все находим. Почерк плохой. Да. Что там? Я с ногами, я с ножками, но не хожу, со спинкой, но не лежу. Садитесь вы, я не сижу. Впереди. Большой сундук с продуктами в своей квартире поищи. Почти до финиша дошло, и этому я очень рад. Сокровища мои я спрятал там, где все подарки новогодние лежат. Ёлка. Юные охотники за сокровищами, если вы читаете это письмо, значит, вам удалось найти клад. Я вас поздравляю. Спасибо. Ура! Куда? Кирилл, вот тебе кружка. Вот, это твоя. Ура! Ура! Хорошо. Вот. Круто. На этот. Wildberries я заказывала. Все. Хорошее. Вот, это показать. Ну, все же. Кирилл, иди провожай. Пока. Пока, мистер. Пока. Как там моя дружба? Чел. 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 Пока, чел. Человек. Чел. Пока, мистер человек. А блевостки вот этот кто-то помнит?
показывала? Че? Мама, а кстати, а где ты? Я показывала. Мам, че? А я взяла отражение от Зайбидёна. Да. Yaxşı, sən nəvru sən gedəmişsən, sən çatırsan. Bu sən onda son bir dəfətdə baxışdın. Babam, mən də 11-ə kimi gözləyirəm. Hə, onu görsən elə mənsən ki, sonra mən eləyim, sən tez yatmalısın. Heç ki, verəyim. Onda sağollaşaq, videomuzu bağlayıq ki, gedən kimi montaja başlaya bilək. Böyün işimiz çətin olacaq. Bu videomu qutarınız, baxmalar. Sonra da yazdığınızı ki, etsin bizim kanalımıza. Bu videonu izləyəndə sizin videonuz üzrə çoxdan baxmış olacaqlar. O da ola bilər. Nəsə, sağ olun. İnşallah səhər görüşərik. İnşallah sevərək və bəyənərək izlədiyiniz bir vlog olar. Hələlik.